Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki sadık tövbe necə olur? Yani bu sadık tövbe nasuh tövbesidir. Necə ki Allah subhanahu ta'ala Tahrim suresinde buyurur ki Ya eyyühellezine amenu tubu ilallahi tövbeten nasuha. Ey iman getirenler Allah'a nasuh tövbesi etmekle tövbe edin. Yani nasuh tövbesi nedir? İnsanın sadiq qəlblə, ixlaslı qəlblə tövbə etməsidir. Və bu nasuh tövbəsinin alimlər bir neçə şərt zikr edirlər. Yəni birincisi insanın ixlaslı olması. Tövbəni yalnız Allah üçün etməsi. Allahın razılığını qazanmaq üçün. Allah subhanahu taala onun günahlarını əff etməsi üçün. Yalnız Allah üçün ixlaslı qəlblə Allaha tövbə etməsidir. Necə ki Allah Subhanahu taala bu Quran-ı Kerimdə buyurur ki, dini xalis Allah üçün edin. Və həmçinin sonra ixlasdan sonra insanın əzm etməsi ki, bir də o günaha qayıtmayacaq. Əzm etməsi ki, bir də o günaha qayıtmayacaq. Yəni qəlbinlə əzm edirsən və cəzm edirsən və yəni ki sıdıq qəlblə çalışırsan həm də ki Yəni o günaha qayıtmayasan. Bir də o günahı işləməyəsən. Yəni tövbə etdikdə tövbən o cür olmasın ki, ha, yəni bir də o günah gəlsə yenə eləyərəm. Yox. Sıdq qəlmlə, Allaha ixlasla və əzmlə edirsən ki, bir də o günaha qayıtmayacağam. Bir də o günahı işləməyəcəm. Yəni bu cür tövbə edirsən. Və həmçinin ondan sonra tövbə Hansı ki sənin o tövbə etdiyin zaman, hansı ki o sənin o günaha salan insanlar və yaxud da ki o günaha salan cəmiyyət və yaxud da ki o günaha salan səbəblər, yollar hansılardır, onların hamısını tərk edirsən. Yəni ki o səbəblər ki, o yollar ki səni o günaha aparırdı, onları bir dəfəlik tərk edirsən. Məsəl üçün dostundu, səni o günaha salırdı. Yoldaşın idi, yaxının idi. Sən onu tərk edirsən. O dostunu, o yoldaşını tərk edirsən. Ondan oturub durmursan ki, hətta o günaha bir də düşməyəsən. Və həmçinin nasuh tövbənin şərtlərindən əgər qul haqqı varsa, quldan halallıq almalısan. Əgər qeybətdirsə, qeybət etdiyin kimsədən halallıq almalısan ki, hətta qiyamətə qalmasın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, sahabələrə deyir ki, Müflis, yəni malını, mülkünü itirmiş kimdir bilirsinizmi? Sahabələr dedilər ki, malı, dövləti olmayan kimsə. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, yox, müflisdir ki, o kimsədir ki, qiyamət günü gələr, onun dağlar boyda əməli olar, amma o kimsə filankəsi söyüb, filankəsə vurub, filankəsin qeybətini eləyib, filankəsə lənət oxuyub, yəni bu cür. Hamısı insanların haqqına girib. Və buna görə də hamı o insanlar haqqına girdiyi kimsələr gəlib onun savablarından götürərlər. Əgər savabları qalmazsa, onda günahlarını onun üzərinə atarlar. Və budur müflis olan kimsə. Və yəni insan bu şərtləri götürməlidir və ixlasla Allah subhanahu taalaya tövbə eləməlidir və əzm etməlidir ki, bir də o günaha qayıtmasın və həmçinin əgər qul haqqı varsa o günahda onda o qul haqqını halallıq almalıdır. Və o günaha aparan səbəbləri, yolları hamısını tərk eləməlidir. Allahu aləm.